Bir günləri gözləyirlər. Gözləyirlər ki, əmir versin, getsinlər. Filmin axırına fikir verin, laf axırına. Onu bəzi adamlar başa düşmürlər ki, bu adamlar təzdən getdilər yolla. Öləndən sonra hamı getdi. O ruhlar idi. Ha, o ruhlar idi ki, bir-bir yığışdılar və düz getdilər ermənilərin üstünə. Yəni ki, o onu demək istəyirdi ki, yəni bizim bu kinoda göstərdiyimiz o ruhlar, bunların ardı gəlir. Yəni bu ruhlar sonra insanlar ardından gələcəklər və gedib biz torpaqları azad edəcəyik. Əlbəttə. Bizə belə filmlər çox lazımdır. Çox vacibdir. Mən çox istərdim ki, uzaq sahillərdə filmi Mehdi Hüseynzadə, Sovet Vaq qəhrəmanı, mən sənət çıxartmışam arxivdən. Böyük bir belə sənətdir. Deməli, Mehdi Hüseynzadənin göstərdiyi qəhrəmanlıqların 1/100-ünü biz ekranda gördük. Mindən çox əskər öldürüb bu, faşist öldürüb. Mindən yüzlərlə binaları, körpüləri dağıdıb. Bilirsiniz, bunu serial çəkmək lazım deyə. Əlbəttə, yığıb-yığışdıranda elə bir dadını itirir hər bir şey, mövzuda. Bilirsiniz, vacib dövrə 150 serial çəkilsin. O çəkilsin 10 serial. Amma bizə bir dəqiqə, misal üçün, mübarizlər haqqında bədii filmlər lazım deyə. Bədii ehtiyac çox böyükdür. Fikrinizin yekun olaraq, əlbəttə, bu qəhrəmanlıq ideyalarını səpmək, ləyaqətisini qorumaq üçün həm də bizə kömək olmalıdır. Teatrdır, ədəbiyyatdır, musiqidir və kinodakı ən güclü elə bilərəm kitab vasitələrindən biridir. Biz davam eləyəcəyik, amma fikrimizi bir araya gətirmək üçün deyirəm, Firuz Marın. Arxasını siz deyin. Necə ki, sizlərə həsrətəm ana, şad olub ömrümdə gülməyə dönməyən. Fələyin verdiyi acı dərdləri tək çəkib yadlarla bölməyə dönməyən. Məzahirlər keçir arada, Ama, ama, ama,
məzahirlər keçir aradan, bir gün gələr qurtararsan qaradan. Hökmüdardır ədaləti yaradan, mərhəmət eyləsə ölməyəcəm. Hər kim deyirsə sevmə bir ana gözəlləri, bilmir ki sevgi aləmi bir ixtiyardır, bir gün gələr, bir gün gələr mən gedərəm xalq söylər, biçarə vahidim bu qəzəl yadyardır, əmələm ben adamım, əmələm anacan bağrımı qan eyləmişəm mən, gözlərimi qiyan eyləmişəm mən. Anacan bağrımı qan eyləmişəm mən, gözlərimi qiyan eyləmişəm mən. Bir ana gözlü yanma eşli yolunda, bir ana gözlü yanma eşli yolunda. Anacan başına dönün, qoyu dolanım mən, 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 mənim öz sevdiyimə heyran olum mən, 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 mən. Anacan ağrın alın, anacan başına dönün, qoyu dolanım mən, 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 mənim öz sevdiyimə heyran olum mən, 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 mən. Ceyrana bənzər olun, ala gözləri, gülü xəndan kimdir yarının ləbləri. Ceyrana bənzər olun, ala gözləri, iki kəlmə danışıb ayrıldı mənə. İki kəlmə danışıb ayrıldı mənə. Qəlbimi şuur elədi şirin sözləri, qəlbimi şuur elədi şirin sözləri.
Anacan alırın alın, anacanı başına dönün, boyu dolanın ömer. Mən, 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 mənim öz sevdiyimə heyran olun. Mən, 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 anacan alırın alın, anacanı başına dönün, boyu dolanın ömer. Mən, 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 mənim öz sevdiyimə heyran olun. Çox sağ olun, Afiruz müəllim. Çox sağ olun, Qarabağ instrumental ansambl. Valla sağ olun. Adamın ruhunu özünüzü o qədər belə cəzb eləyib saxlayırsınız ki, insan sağa-sola baxmır, amma mən indi sağa baxmağa icazə verim, məcburam. Bir tamaşaçılarla yenidən həsbal edək. Valla bilirəm ki, əzizlərimiz, siz də bizim kimi zövq ala-ala, feyz ala-ala dinləyirsiniz bu proqramı, bu musiqiləri, dəyərli canlı ifaları, nəfəsi. Fürüz Səxavətin və biz, həz tamşaçılarımız, yavaş-yavaş proqramın axır dəqiqələrinə yaxınlaşır. Amma dəyərli həm söhbətmə bir neçə suallar var ki, onları da istəyirəm ki, cavab alım. Əziz Aydın müəllim, biz bayaq dedik, masala, sizin kitablarınız ömür sərf eləm sizi bu kitablara. Masamızın üstündədir, operatorlarımızdan xahiş edək ki, onları tamşaçıların göz önünə gətirsin. Amma son il deyim, illər deyim, nə üzərində işləyirsiniz? Hansı həqiqətləri çatdırmağa çalışırsınız? Bilirsiniz, yəni? Ömür gedib deyə, ona görə çalışıram ki, bu başda nə varsa onları necə deyirlər, üzə hə, çıxardım da üzə də. Misal üçün, bayaqları orada bir fragmentə baxdıq, o aktyorların heç bir həyatda yoxdur. Bilirsiniz, onları yaşadan, bax, bu belə kitablar bıraxıram mən. Deməli, Azərbaycan... Rasim Ocaq var, bizim çox dəyərli rejissora həsr etdiyimiz. Rejissor burada var, sonra Kamil Nəcəfzadə var, Əlisətlər Atakişiyevdir. Yəni, bəli, Üzeyir Hacıbəy o filmləri... İki filmindən söhbət açmışız, Olmasın, Boğulsun və Arşın Malalan filmindən. Qaldı bu silsilə kitablardır bunlar. Bu 5 çıxıb Azərbaycan kinematografçıları və bunu mən sizə hədiyə eləyirəm. Çox sağ olun. Mən səhv eləmirəm, siz bu kitabı 2013-cü ildə yazmışsınız. Bəli, o vaxtı görüşməli idi, belə oldu ki, görüşməli idiyə qaldı. Hə, saxlamışdım ərəki sizin bəli, üçün. Yəni, 6-cı kitab artıq hazırdır, mətbəyə verilir. Gəliş uğurlu olsun. Və Azərbaycan Dövlət Film Fondu tərəfindən çap olunacaq. Bu 6-cı kitab olacaq bu. Hələ dalı gəlir bunların. Ömür vəfa eləsə dalını gedir. Mən tamaşaçılar qabağında bir xahiş eləmək istəyirəm sizdən. Elə isti-isti alın bu hə cavabını sizdən. Aydın müəllim, düz deyirəm, axır dəqiqələrə yaxınlaşırıq. Hər şeyi də bu 65 dəqiqəyə sıxışdırmaq olmur. Gəlin, siz mənə o sözü verin ki, nə qədər ki nəfəsimiz gedir gəlir. Sizinlə bu milli kinomuz barəsində olan verilişləri, buraxılışları biz sizlə şəkilinə salaq. Və hər verilişimizdə bir 4, 3 və yaxud da 5 filmindən, onun tarixindən və tamaşaçı məlum olmayan tərəflərindən söhbət açaq. Olar mı? Çox qəliz məsələdir bu. Vaxt məsələsi. Mən bu dəqiqə bütün mənim fikrim bax bunlardadır, bu yazılardadır. Niyə görə? Çünki bu kitabı yazmaq biraz qəliz məsələdir. Bir barə oturub hələ belə şeir yazırsan. Hələ belə deyəndə ki, şeir yazmaq çox çətin məsələdir. Amma sadəcə olaraq bir sənsən, bir qələmdir, bir də kağızdır. Amma mən bir kitabı yazmaqdan ötəri min cür yerə baxıram. Yəni, hər yerdən nəsə istifadə edirəm. O insanların özlərini axtarıram. Yəni, məndə bir kitab da var, hazırdır. Deməli, bizim kinostudiyanın 90 yaşı tamam oldu. Bəli, bəli. Azərbaycan filmin. Böyük bir kitabıdır, bir 700 var aralıq. İnşallah, o da nəşrə girəcək bu yaxınlarda. Bəli, indi nazirlik söz verib ki, yanvar ayında onu çap edəcəklər. Sizin pedagoji fəaliyyətiniz də var, mən bilirəm. Necə? Pedagoji fəaliyyətiniz də var. Bəli, mən Mədəniyyət və İncəsənət Universitetində. 20 ilə yaxındır ki, orada mən dərs deyirəm. Kinoşünaslıq kafedrasının dosentisiz. Kinoşünaslıq kafedrasının dosentisiz. Ümumiyyətlə, qısa alın bu suala cavab. Nəsil gəlir, o nəsli, o nəsildən gedir söhbət, o gəlir, yetişir. Aydın müəllim. Bilirsiniz, nə tərdir? Biz əslində bayaq darıxırıq dedik, biz həm də o aktyorlar üçün darıxırıq. Məsələ burasındadır ki, onların ətrini biz niyə ala bilmirik? İndi biz Bologna sistemindəyik, bilirsiniz. O uşaqlar hansılar... Yenə də yıxırıq təhsilin üstünü elə. Təhsilə gəlir çıxırıq. Hər şey kökdən gəlir. Bilirsiniz, təhsil çox vacibdir. Uşaqlar gəlirlər orta məktəbdən. Tibb universitetinə verən gəlir düşür ora. Tibb institutuna bəli, Bakı dövlətə verən gəlir düşür. Və mən sentyabrın 15-də deyirəm, ay uşaqlar, kim kinoşünaslıqla bağlı bir belə mütəxəssis olmaq istəyir, əlini qaldırsın bir nəfər. Qaldırır. Ya olar, ya olur. Onunla gələcəyə nə qədər getmək olar? Aydın müəllim, çox sağ olun deyirik bütün heyət adından, bütün tamaşaçılar adından. Allah sizi bu xalqa çox görməsin. Siz bizim doğrudan çox dəyərli ziyalılarımızdansınız, çox dəyərli tədqiqatçılarımızdansınız. Doğrudan da sizin yenə deyir ki, xidmətləriniz sayı gəlməzdir.